Salam, hər vaxtınız xeyirli olsun, dəyərli müştərilərimiz. Bizdən dəyərindən aşağı qiymətə ev istəyən müştərilər. Sizin üçün elə bir təklif tapmışam. Deməli, Maçdağı şəhər yolunun üstündə, əsas yoldan 50 metr məsafədə, 50 qəpik restoranının tam yaxınlığında, 4 sot torpaq sahəsinin üzərində inşa olunmuş 4 otaqlı evimiz çox təcili, münasib qiymətə satılır. Bu evi bir dəfə çəkmişəm sizin üçün. Qiymətində ciddi endirim var. Cəmi 120 min manata real alıcıya endirimimiz də var. Bu fürsəti əldən verməyin. Keçək, sizə evlə tanış eləyim. Həyəti ağlay daşlarla döşənilib. Evin cüzi kosmetik təmirə ehtiyacı var. Ümumi 4,2 sot torpaq sahəsinin üzərində inşa olunub. Həyət zəhmət olmasa təqdim eləyim müştərilərimizə. Yerdən 4 daş kürsüldür. Həyətində sanitar qovşağı mövcuddur. Palma ağacları var. Bura evimizin plaşatkası, səkisi. Keçək yavaş-yavaş sizə evlə tanış eləyim. Qiymətində 36 min manat endirimi olunub. Ev təmir olunsa, kosmetik təmir işləri görülsə, dəyəri var. Burada evimizin qonaq otağı yerləşir. Geniş qonaq otağı var. İstilik sistemi kombi nəzərdə tutulub. Hal-hazırda İran sobası ilə qızdırılır. Ev ümumi 127 kvadrat metr olmalıdır. Burada evimizin mətbəxi yerləşir. Qaz, su, işıq, bütün kommunal xəttləri var, internetinə kimi var. Ev 2 koridordan ibarətdir. Burada ikinci dəhlizimiz. Burada bir yataq otağımız. Evin divar kağızına və qapıları da dəyişilsə tam gözəl olar. Burada evimizin sanitar qovşağı. Sənəd paket kupçadır. Evin də torpağında çıxarışı var. Burada ikinci yataq otağımız, arxasında da yəni boş sahəsi var. Və burada evimizin üçüncü yataq otağı. Dəyərli izləyicilərimiz, dəyərindən qat-qat aşağı qiymətə 156 min manatdan 120 min manata endirilib. Real alıcıya hətta endirimimiz də var. Bu fürsəti əldən verməyin. Yeni ilinizi də təbrik eləyirəm. 2026-cı il düşərli, rozlu, bərəkətli olsun inşallah. Sağ olun, sağ olun.